Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünün əsas siyasi xəbərlərini diqqətinizə çatdırıq. Studiyada mən Elçin Rəhimzadə. Avropa Şurası Parlament Assambleyası Azərbaycanda siyasi məhbuslar üzrə məruzəçi təyin edir. Avropa Şurası Parlament Assambleyasının iyun sessiyasında Azərbaycanda siyasi məhbuslar üzrə məruzəçi təyin ediləcək. Bununla bağlı Avropa Şurası Parlament Assambleyası bürosunun iyunun 6-sında keçirilmiş iclasında qərar qəbul olunub. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli bu qərarı Azərbaycan hakimiyyətinin yanlış siyasəti səbəbindən cəzalandırılması kimi qiymətləndirib və bunun ölkədə siyasi məhbus probleminin həllinə müsbət təsir edəcəyini bildirib. Keçək növbəti xəbərimizə. Bakı şəhəri Binəqədi rayonuna yeni icra başçısı təyin edilib. Elxan Allahverdiyev Bakı şəhəri Binəqədi rayon icra hakimiyyətinin başçısı təyin edilib. Bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Xatırladaq ki, Binəqədi rayon icra hakimiyyətinin keçmiş başçısı Xaləddin İskəndərov ötən həftə işdən çıxarılıb. Ermənilər Dilqəm Əskərovun ayağını sındırıb. Bu sözləri Dilqəm Əskərovun oğlu, Kürdoğlu Əskərov deyib. Atamdan aylardır məktub ala bilmirəm. Yazdığım məktublara hələ də cavab gəlməyib. Onun səhhəti məni ciddi narahat edir. Bunu Kəlbəcərdə ermənilər tərəfindən girov götürülən Dilqəm Əskərovun oğlu Kürdoğlu Əskərov deyib. O bildirib ki, qanunsuz məhkəmə prosesləri ərəfəsində ermənilər tərəfindən Dilqəm Əskərovun ayağı sındırılıb. Beynəlxalq Qırmızı Xaç Komitəsi həmişə standartlara cavab verir ki, girovların səhhəti normaldır, heç bir narazılıqları yoxdur. Aylardır məktub gəlməməsini belə izah edirlər ki, güya atam özü məktub yazmır və ya video göndərilməsini istəmir. Ancaq mən bilirəm ki, vəziyyət əksinədir. Əvvəlki məhkəmələrinə özü gəlirdisə, sonradan ermənilər ayağını sındırmışdılar deyə axsaya-axsaya gəlirdi. Komitə isə deyir ki, indi ayağı düzəlib, ürəyinə görə dərmanlar qəbul edir. Təəssüflər olsun ki, bizə deyilən cavabların ümidinə qalmışıq deyə Kürdoğlu Əskərov bildirib. Müsavat Partiyasının məclis üzvü Vasif Sadıqbəyli partiyadan istifa verib. Müsavat Partiyasının məclis üzvü partiyadan istifa verib. 2014-cü ildən məclisdə təmsil olunan Vasif Sadıqbəyli partiyadan çıxmaqla bağlı ərizə yazıb. O, partiya başqanı Arif Hacılı ilə aralarında yaranan fikir ayrılığına görə belə bir addım atıb. Vasif Sadıqbəyli deyib ki, istifasına səbəb olan məsələlər barədə yaxın günlərdə məlumat yayacaq. Hüquqşünas Emin Aslan Daxili İşlər Nazirliyinin saxlama məntəqəsindədir. Bu haqda Ombudsman aparatının yaydığı məlumatda deyilir. Hüquqşünas Emin Aslanın iyunun 5-də inzibati qaydada həbs edilməsi məsələsini Ombudsmanın araşdırdığı bildirilir. Bu haqda Ombudsman aparatı məlumat yayıb. Məlumatda vurğulanır ki, Emin Aslanı iyunun 4-də günorta saatlarında Dənizkənarı Milli Parkda mülki geyimli şəxslərin saxlayaraq naməlum istiqamətə aparmaları haqqında məlumatlara qurum aydınlıq gətirib. Aparat Ombudsman Elmira Süleymanovanın Daxili İşlər Nazirinə Emin Aslanın yerinin müəyyən edilməsi və hüquqlarının təmin olunması ilə bağlı müraciət etdiyini bildirir. Qurum qeyd edir ki, inzibati qaydada həbs olunmuş Emin Aslan hazırda Daxili İşlər Nazirliyinin inzibati həbs olunanların saxlama məntəqəsindədir. Ombudsman Emin Aslanovun məsələsinin araşdırılmasının davam etdiriləcəyini açıqlayıb. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.